Azərbaycanda uşaqların təhsil alması ilə bağlı problem yoxdur. Təhsil məsələsində dövlətin fəaliyyəti təqdirə layiqdir. UNICEF-in Avropa və Mərkəz Asiya ölkələri üzrə regional direktoru Əfşan Xan Ada Universitetindəki mühazirəsində belə dedi. O, Azərbaycanda uşaq ölümlərinin sayının azaldılması istiqamətində aparılan işləri yüksək qiymətləndirdi. Azərbaycan təhsil sahəsində bir çox nailiyyət əldə edib. Ölkədə təhsil alma səviyyəsi 95%-dən çoxdur. Siz uşaq ölümlərinə səbəb olan bir çox xəstəlikləri aradan qaldırmışsınız. Ona görə mən düşünürəm ki, növbəti nəslin üzərinə düşən əsas vəzifə regionun digər ölkələrində görüləcək məsələlərdir. Bunlar uşaqların müdafiəsi sisteminin inkişaf etdirilməsi, imkansız ailələr üçün sosial xidmətlərin yüksəldilməsidir. Fiziki qabiliyyəti məhdud olan uşaqların da məktəbə gəlməsinə daha çox nail olmaq və hər bir uşaq üçün sadəcə yaşamaq məqsədi ilə deyil, həm də inkişaf üçün uyğun mühit olmalıdır. Əfşan Xan bildirdi ki, indi beynəlxalq münasibətlərin başlıca vəzifəsi ölkələr arasında münaqişələrin başa çatmasına nail olmaqdır. Çünki münaqişələr uşaq ölümlərinin sayını artıran, təhsil imkanlarını məhdudlaşdıran əsas faktordur. O, Azərbaycanın da Qarabağ münaqişəsi nəticəsində qaçqın və məcburi köçkün uşaqların axını ilə qarşılaşdığını xatırlatdı. Uşaq ölümlərinin azaldılması sahəsində irəliləyişlər görürük. Amma həm bu istiqamətdə, həm də dayanıqlı inkişaf məqsədlərinə nail olmaqda münaqişələr bəşəriyyəti geriyə salır. Məsələn, Suriyaya nəzər salsaq, müharibəyə qədər Suriyada təhsil alan uşaqların sayı ümumilikdə 97% idi. İndi bu uşaqlar təhsil imkanlarından məhrum olub. 5 milyon insan ölkəni tərk edib. Bu da istər-istəməz dayanıqlı inkişafa nail olmaq, uşaq ölümlərinin sayını azaltmaq baxımından böyük maneələr yaradır. Ona görə də biz hər bir halda bu münaqişələrin dayandırılmasına, həllinə çalışmalıyıq. UNICEF nümayəndəsi əlavə etdi ki, insanın özünü və ailəsini qoruya bilməsi üçün miqrasiya məcburi yox proqnozlaşdırılan olmalıdır. Amma bugünkü miqrasiya prosesləri bəzi hallarda insanların vətənində uyğun təhsil və səhiyyə imkanlarından məhrum olması ilə bağlıdır. Səid Babazadə, Elvin Hacıəliyev, CBC.